Bir müddət əvvəl sosial şəbəkə platformalarında belə bir mövzu gündəmə gəldi ki, supermarketlərin şəbəkələrinin bəzi filialları bağlana bilər. Çünki onların sayı həddindən artıq çoxdur. Bir-birinə rəqabətə girirlər, bəhsə girərək hərəsi bir tərəfdə filial açır. Bunların axırara gedib çıxır, özü 24 saat işləmə rejimində fəaliyyət göstərirlər. Bir müddətdən sonra o qədər çox belə açılmış supermarketlər olacaq ki, onlar artıq tələbdən çox olacaqlar. Təklif tələbi üstələyəndə axırı necə olacaq? Onlar getdikcə bağlanacaqlar. Belə bir proqnoz sosial şəbəkələrdə gündəmə gəldi. Biz də bu məsələni araşdırdıq. Supermarketlər şəbəkələrinin, filiallarının, dükanlarının, mağazalarının bağlanma təhlükəsi varmı? Gördüyünüz bu ərazi Yasamal rayonudur və küçənin kiçik olmasına baxmayaraq marketlər sıx şəkildə yerləşib. Və bəzilərinin içi isə boşdur. Görünən odur ki, müştəri məmnuniyyəti deyil, supermarketlər arasında rəqabət üstünlüyü təşkil eləyir. Bəs bu, supermarketlərin gələcək fəaliyyətini sonlandıra bilərmi? İnsanlar yerində sadəcə xidmət məhsul almırlar, artıq xidmət alırlar. Ənənəvi satış üzərində qurulmuş marketlərdə isə daha çox məhsul satışı var. Bu insanları artıq istər interyeri baxımından, istər anında aldığı satışdan sonraki satışa həvəsləndirəcək nəsə bir təklifin olması məsələsi baxımından, marketin gələcəyi, perspektivi və yaxud ona qatacağı dəyərlə bağlı çox fikirlərdədirlər. Sayın çox olmağı, rəqabəti artırmalı olsa da, bəzi mütəxəssislər keyfiyyətin aşağı düşəcəyini proqnoz verirlər. Əhali sayına görə çox olduğundan gələcəkdəki bəzi marketlərin bağlanma ehtimalı artacaq deyə düşünülür. Marketlərin gələcək fəaliyyəti bəzən sual altına qalır. Belə ki, bəzən ifrat dərəcədə marketlərin çox olması onların rentabelliyinin aşağı olmasına səbəb olur və gələcəkdə sözsüz ki, sərt rəqabət şəraitində bəzi marketlərin bağlanaraq fəaliyyətin dayandırılmasını biz müşahidə edə bilərik. Həmçinin qeyd edilir ki, marketlərin bağlanılmasını işsizliyi artıra bilər. Lakin ümumi iqtisadiyyata mənfi təsirləri olmayacaq. Marketinq taktikalarında, satış taktikalarında müştərilərin tələbatını ödəyə bilmədikləri fəaliyyət ortaya çıxarsa və ən vacibi isə bazarın doyma halında artıq o kritik səviyyədir. Hansı ki, burada artıq bəlli olacaq. Kim müştərinin tələbatını daha çox ödəyə bilir. Bu, reallığa yaxın faktdır. Bunun nə zaman baş verəcəyini demək isə çox çətindir. Mənim subyektiv fikrimə görə yaxın zamanda bu baş verməyəcək. Çünki hələ ki o müştəri tələbatı var deyə bu qərarları alırlar marketlər şəbəkələrinin rəhbərləri. Amma ola bilsin ki, getdikcə onların, çünki məsələn alıcılar özləri də seçici davranırlar. Məsələn, mən dəfələrlə görmüşəm, təzə bir yer açılır, tutalım, təzə bir market açılır, bunu ətrafda hər kəs müşahidə edə bilər. Bir müddət hamı ora axın eləyir, təzə daxı. Sonra hamı yenə öz alışdığı yerdən alır, o təzə olan maraqlı olur axı. Sonradan ora yenə belə boş qalır, kasserlər otururlar belə ağzı günə doğru, müştəri gözləyirlər, olur belə hallar. Bəzən düşünürlər ki, adına görə, brendinə görə, yeniliyinə görə bura böyük yaxın olacaq. Amma rəqabət də o formada aparılmalıdır ki, məsələn, alıcını nə maraqlandırır? İndirim. Alıcını nə maraqlandırır? Keyfiyyət. Bunlar, məsələn, sən təqdim edirsən də bunu. Bunu səninlə yanaşı alıcının neçə ildir aldığı o birisi marketdə təklif eləyir. O da səndən yeri qalmır. Və bəzi marketlərdə aldatmalar var. Bunu müşahidə eləyəndə əlbəttə ki, bir də ayağı getmir ora. O indirim söhbətində. Bəzən görürsən, məhsulun üstündə indirim var, kassaya gəlirsən, deyir, yox, yadımızdan çıxır bu onu qoparmaq, əslində o indirimdə deyil. Ya məhsulu qaytarası kimisən, ya da o məbləği ödəyəsi kimisən. Belə aldatmalar da olur. Bir dəfə, iki dəfə getmirlər. Ya da bəzi marketlər var ki, məsələn, bizim yaşadığımız ərazidə biri var belə. Məhsulu alırsan, gəlirsən, görürsən, blomu açılıb. Bir dəfə, iki dəfə biz xəbərdarlıq elədik hətta o marketin rəhbərliyinə ki, burada məhsulların blomu yoxdur. Ola bilməz, ya təsadüfən olub, ikinci dəfə aldıq, gördük, yenə elədi, artıq ora getmirik. Eyni. Yəni, belə hallar var. Bilmirsən nə məsələdir, necə olur, nə baş verir. Məhsulların keyfiyyəti məsələsi də önəmlidir. Ona görə də elə deyirlər, xalqın gözü tərəzidir. O, insanlar özü daha yaxşı bilir ki, hansı marketə getmək yaxşıdır. Yəni, bir müddətdən sonra özləri qərar verirlər. O sapçırıyı onsuz da insanlar özü eləyəcək. Mütləq.